Salam əziz dinləyicilər. Mən bugün sizə yeni doğulmuşlarda daxili çəpləşmə, onun səbəbləri, simptomları və müalicəsi haqqında qısa məlumat verəcəm. Yeni doğulmuşlarda bəzən daxili çəpləşmə görülə bilər. Bu adətən doğuşdan sonra bəzən ilk 3 və yaxud 6 ayda görülür. Daxili çəpləşmənin müxtəlif səbəbləri ola bilər. Səbəblərdən biri 6-cı sinirin, yəni gözü xarici hərəkət etdirən əzələnin, innervasiya eləyən sinirin doğuşdan və yaxud bətin daxili inkişaf dövründə iflicidir. Və yaxud da ki, duan retraksiyon sindromu adlandırdığımız bir sindrom var, bu zamanda daxili çəpləşmə görülə bilər. Bu uşaqlarda bəzən göz xarici hərəkəti məhdud olur. Digər səbəbləri isə əzələdə olan problemlər və yaxud da ki, beyində göz əzələlərini hərəkət etdirən mərkəzdə hər hansı bir patologiya nəticəsində daxili çəpləşmə görülür. Bu uşaqlarda biz nə görürük? Uşaq doğulduqdan sonra və yaxud da ki, ilk 6 ay ərzində gözün hər ikisi alması içə doğru yönəlmiş olur. Yəni, gözün buynuz qışası hər ikisi iç tərəfdə görülür. Bu uşaqlarda xarici hərəkət çox vaxt məhdud olur. Belə halda valideyn mütləq göz həkiminə müraciət etməlidir. Bunlarda müalicəmiz necədir? Göz həkimi müayinə etdikdən sonra, səbəbini araşdırdıqdan sonra adətən bu uşaqlar 2 yaşına qədər cərrahi müdaxilə etmək lazımdır. Əks halda bu uşaqlarda gözün 3 ölçülü görmə funksiyası pozulmuş olur. Yəni, gec yaşda da əməliyyat oluna bilər, amma bu funksiyamız pozulmuş olur.